Tikillərdən Gülüstan Tövbəsini, Qarabağlar Memarlıq Kompleksini, Xanəgah, Buzxana, Xanevi, İmamzadə Kompleksi, Əshab-ı Kəhf, Şərq Hamamı, Zaviyə Məscidi, Cümə Məscidi və digər tarixi memarlıq abidələrini göstərmək olar. Davam edirik, hörmətli tamaşaçılar və məmnuniyyətlə artıq qonaqlarımızı sizə təqdim edəcəyik. Mədəniyyət və Turizm Nazirliyinin Turizmin Marketingi və Təbliğatı sektorunun müdiri Vüqar Şəmmədov verilişimizdədir. Vüqar bəy, xoş gəlmisi, salamlayırıq sizi. Eyni zamanda Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun şöbə müdiri Rasim Mahmudov proqramımızdadır. Rasim bəy, salamlayırıq. Kulturoloq professor, Mədəniyyət və İncəsənət Universitetinin Mədəniyyət və Muzeyşünaslıq kafedrasının müdiri İlqar bəy Hüseynov verilişimizdədir. İlqar bəy, salamlayırıq sizi. Və Respublika Təbiəti Mühafizə Cəmiyyətinin sədri, ekoloq ekspert Bakir Nəcəfov da verilişimizdədir. Sizi də salamlayırıq. Xoş gəlib, səfa gətirmişsiniz yeni günümüzə. Və Vüqar müəllim, istərdik sizin fikirlərinizlə başlayaq söhbətimizə. Bugün biz yay turizmindən danışırıq. Artıq istirahət vaxtı başlayıb. Bir çoxlarımız istirahətdəyik, dincəlirik. Necə başlamışıq yeni mövsümə? Mövsüm adətən iyulun 1-dən başlayır. Biz açıqlama veririk iyun ayının 15-dən etibarən başlayır. Amma təcrübə göstərir ki, insanlarımız iyulun 1-dən istirahət eləmək üstünlüyü verirlər. Və Mədəniyyət və Turizm Nazirliyinin artıq apardığı monitoringlərin sonuncu həftəsidir və sonuncu qrupumuz da bu həftə Azərbaycan Şimal Qərb bölgəsinə səfəri planlaşdırır və bundan sonra artıq mövsümə növbəti həftədən yəqin ki, ictimaiyyətə açıqlama verəcək və bu ay ərzində dəfələrlə əməkdaşlarımız tərəfindən yay mövsümünə bağlı geniş açıqlamalar verildi və qeyd eləyə bilərəm ki, mövsümə yəni böyük obyektlər, hansı ki daim turistlərin, çoxsaylı turistləri qəbul edirlər, müəyyən bir imic formalaşdırıblar, müəyyən bir artıq adları var, o obyektlər mövsümə hazırdır. Bəli. Amma hansı ki kiçik xırda obyektlərdir, Mədəniyyət və Turizm Nazirliyi tərəfindən müvafiq lisensiya almayıblar və problemlər, doğrudan da problemlər olan obyektlər var. Bunların da tərəfimizdən deməli, aşkarlanan faktlarla bağlı tövsiyə və tapşırıqlar yerindəcə verilib, müvafiq qanunverici uyğun olaraq akt tərtib olunub və bunun müəyyən bir zaman, 15-20 gün müddətində zaman verilib hər bir obyektə, nöqsanı olan obyektə ki, bu problemləri ayın sonuna qədər aradan qaldırsınlar. Əks təqdirdə artıq tərəfimizdən müəyyən tədbirlər görüləcəkdir. Təbii ki, sözsüz. Bilirsiniz, yəni sözümə əlavə olaraq qeyd edeyim ki, bizim bugün məqsədimiz bölgələrdə olan obyektlərə hər hansı bir konkret deməli təzyiqlər və yaxud hər hansı bir ölçülərin götürülməsi deyil. Bizim üçün başlıca amil odur ki, sahibkarlar mariflənsin, obyektlərdəki problemlər aradan qalxsın. Ona görə rəhbərlik tərəfindən də belə bir məsələ ortaya qoyuldu ki, ilk növbədə müəyyən bir zaman verilsin sahibkara ki, bəlkə doğrudan da hər hansı bir problem, həll olması problemdir, bunu menecer və yaxud sahibkar tərəfindən həll eləyə bilmirlər. Yəni, bəlkə də bilmirlər. Ona görə müəyyən bir zaman verilsin və ondan sonra əgər hər hansı bir çatışmazlıq aradan qalxmayıbsa, ondan sonra tədbirlər görülə bilər. Mütləq. Çox sağ olun, Vüqar müəllim. Rasim müəllim, bayaq bizim bir tamaşaçımız əlaqə saxladı. Siz də burada əyləşmişdiniz, eşitdiniz yəqin ki. Bu bölgələrimizdə dincələrkən internetin bir qədər zəif olmasından şikayətləndi filan. Bununla bağlı nə söyləyə bilərsiniz? Buyurun. Ümumiyyətlə, bugün Azərbaycanda turizmin əsas, turizm obyektlərinin əsas problemlərindən biri informasiya təminatına bağlıdır. Bayaq bizim nazirin əməkdaşı da bunu bildirdi. Bir çox, xüsusən xırda sahibkarların müsaitə problemləri çoxdur. İlk növbədə həmin turizm xidməti göstərən şirkət öz elektron poçt ünvanı, web saytı olmalıdır. Bunlar vasitəsilə hər bir potensial turist onun imkanları ilə, şərtləri ilə, qiymətlərini tanış olmaq imkanı qazanmalıdır. Bundan başqa, bronlamaq, rezervasiya imkanları olmalıdır ki, hər bir şəxs, xüsusən bu xarici turistlərin buraya cəlb olunması üçün çox vacibdir ki, onlar əvvəlcədən bilməlidirlər, qarantiyalamalıdırlar ki, harada dincələcək, hansı şərtlərlə və daha bir vacib şərt elektron ödəniş etmək imkanı olmalıdır ki, bugün bizim təəssüflər olsun ki, bu imkanlar çox zəifdir, bir çox əksəriyyəti bizim turizm şirkətlərinin bu imkanları təqdim etmirlər. Bunların hər biri olmalıdır və bundan başqa ümumiyyətlə internet
xidməti, bəli, bugün vacib şərtlərdən biridir. Mən bilmirəm, yəqin nazirin nümayəndəsi bu məlumat verə bilər. Lisenziya tələb olunan fəaliyyət növü turizm. Burada lisenziya şərtlərini bilmirəm, bunlar daxil deyil. Web saytının olmağı yaxud. Daxildir mi Mürdər bəy? Var, internet xidmətlərinin. Bunlar olmalıdır ki, yəni ki, bunlar artıq beynəlxalq ümumiyyət turizm təşkilatının da qarşıladığı əsas vasitələrdən biri, məsələlərdən biri odur ki, turizmin informasiya təminatı gücləndirilməlidir. Müasir dövrdə biz bütün sahələrdə İKT-nin imkanları tətbiq olunur və bütün sahələr xidmətinin keyfiyyətini artırmasına gətirib çıxar. Xüsusən bu müasir dövrdə bu imkanlar təqdim olunmalıdır. Digər bir vasitə bugün turist, hər bir turist elektron turistə çevrilir. Yəni onun özünün necə deyirlər, internetin işləmə imkanları, internetdə qoşulmaq imkanları, müxtəlif vasitələrlə bilirsiniz bu mümkündür və onlar üçün elektron bələdçilik imkanları yaratmalıdır turizm şirkəti ki, bugün artıq ənənəvi bələdçilik missiyasına ehtiyac duyulmur. Onlar artıq müəyyən navigasiya sistemləri olmalıdır, müəyyən marşrutların seçilməsində, müəyyən qrafikdə hərəkət etməsi üçün onun elektron navigasiya sistemləri təqdim olunmalıdır. Digər bir məsələ virtual turizmdir ki, virtual turizmdə bilirsiniz, artıq bu ölkəyə gəlmədən ölkənin turizm imkanlarına tanış olmaq, bu da yenə bilirsiniz, tək dövlət təşkilatların deyil, həm turizm şirkətlərinin özünün, vətəndaşlarının özünün burada rolu ola bilər ki, hər kəs öz imkanları daxilində ölkənin turizm resursları haqqında foto, video materialları yerləşdirmək sayəsində biz vətəndaşlara burada təşviq etmək lazımdır. Maarif edilmək lazımdır ki, hər kəs burada öz tövbəsini verməlidir. Doğrudur, əslində, əslində bugün üzr istəyirəm. Bütün internet, yəni əlimizin altında da istifadə edə bilirik. Təbii ki, bu baxımdan da yanaşmamız bir vətəndaş olaraq vacibdir. Özümüz də təbliğ eləməyə bacarmalıyıq. Özümüz də siz dediyiniz kimi fotoşəkillər, müəyyən bukletlər vasitəsilə internetdə öz şəxsi profillərimiz vasitəsilə saytlar, yəni hər bir imkan var ki, bu təbliğatı həyata keçirə bilək. Bəli, bugün Sputnik xəritələr var, elektron xəritələr var ki, onların imkanlarından istifadə edərək vətəndaşlar burada çox fəaldırlar. Yəni bəzən o ölkə də Azərbaycanın ərazisinə gələn turistlər Azərbaycan haqqında orada neqativ informasiya yerləşdirildikləri halda biz çox pasiv mövqe tuturuq. Bu özü çox qəbul olmaz bir haldır. Digər bir istiqamət wiki turizm imkanlarıdır. Yəni bilirsiniz, ölkəyə gələn hər bir turist tək orada müəyyən situasiyalarla qarşılaşır. O sərhəd keçid məntəqəsindən keçir, gömrük xidmətindən keçir, əgər şəxsi avtomobillə gəlirsə yol polisi ilə rastlaşır, adi satıcı ilə, restoranda avtiyat ilə rastlaşır. Bunlar hamısı onların davranışları, onlara göstərdikləri xidmət, bunun hamısı turistdə müəyyən təəssürat yaradır. Bax, sorular gedib, bugün sosial media resursları var. Hər kəs müəyyən saytlar var, xüsus saytlar var ki, formular var ki, orada ölkə haqqında məlumat yerləşdirirlər, göz təsəvvürlərini bölüşürlər və ölkəyə getmək istəyən turist də həmin məlumatını bəhrələnir ki, ölkədə vəziyyət necədir. Bu tək Turizm Nazirliyinin və yaxud turist şirkətinin imkanlarının hesabına olan məsələdir. Bu bütövlükdə ölkənin özünün ayrı-ayrı orqanlarının, ayrı vətəndaşlarının fəaliyyətinin nəticəsidir ki, ölkə haqqında turizm üçün bir imic formatdır. Bunun özü də çox vacib məsələdir. Ona görə də bu məsələyə çox önəm vermək lazımdır. Sözsüz burada davranış mədəniyyətindən, etika, estetika qaydalarından söhbət gedir ki, İlqar müəllim buna aydınlıq gətirəcək, ünsiyyət mədəniyyəti söylədi. Amma hal-hazırda İlqar müəllim qısaca telefon xəttində tamaşaçı gözləyir. Azərbaycanda artıq elektron viza tətbiq olunur may ayından etibarən və bu da çox uğurlu bir viza növü hesab olunur turistlər üçün. Çünki ölkəyə gələn insanlar artıq evindən oturub Azərbaycana müəyyən bir turizm şirkəti vasitəsilə viza əldə edə bilər və rahatca gəlib sərhəddə vizasını təqdim edib ölkəyə girə bilər. Yəni şərtlər gün-gündən daha da rahatlaşır. Çox, çox rahatdır və bu da birbaşa ölkəyə çoxsaylı turistlərin cəlb olmasına şərtləndirir. Aydındır. Telefon xəttində bir tamaşaçımız var. Deyəsən sualı olacaq. Alo. Bəli. Salam, hər vaxtınız xeyir olsun xanım. Salam xanım. Qonaqlarınızı da salamlayıram. Çox sağ olun. Buyurun. Mən deməli nə demək istəyirdim? Azərbaycanda turizm çox inkişaf edir. Bu çox gözəl, çox təqdirə layiqdir. Ancaq ki, o qədər mahaçılıqdır ki bizdə. Ona görə də bizim cəmaat, mən demək olar ki, Azərbaycan bütün bölgələrində olmuşam. İstirahət uşaqlarla getmişik. İntihası bilirsiniz, bax, Qubada, Qusarda bir gecə, 3 otaqlı kotec 150 manatı, bir gecəsi. Deməli, biz bu keçən həftə Long Forest olduq, Qubanın Alpan kəndində. Bir dənə zaftırıq 70 manat. 10 dənə yumurta qaydanaq, 3 çaylıq çay, bir az yapbindir, bal, 70 manat. O üçün doruqa. Ona görə də bizim cəmatımız daha çox Antalya üst tutur. Çünki bizdə bu bahçılığın qabağında dayanmaq olmur.
Ona görə də hamı istəyir ki, getsin, yaxşı yerdə istirahat eləsin. Daha yaxşı servis görsün. Mən bir dənə də sualım var. Bu il bizi hansı güzəştlər gözləyir turist olaraq? Aydındır xanım, çox sağ olun Vüqar müəllim. Birbaşa sizə ünvanlanan bir sual. Buyurun. Xanıma sualına görə təşəkkürünü bildirəm. Ümumiyyətlə, turizm sahəsindən fikir bildirməsinə görə təşəkkür edirəm. Çünki insanlarımız aktiv olmalıdır bu məsələdə. Və xanım çox düz buyurdu ki, 3 otaqlı bir kotecin qiyməti 150 manatdır və turizmdə belə bir anlayış var ki, bir nəfərə düşən vəsait hesablanır. Hı-hı. Mən inanmıram ki, 3 otaqlı bir kotecdə xanım tək istirahat eləyib. Yəqin ki, bu ailə üzvləri təxminən 4-5 nəfərdən, 6 nəfərdən ibarət bir ailə üzvləridir. Bu da adam başı 25-30 manata gəlir. Çünki mənə elə gəlir qiymətin qiyməti çox da baha deyil və yəni bölündükdə söyləyirsiniz ki, normal qiymət. Bəli, hər dəfə fikirlərimi qeyd eləyəndə bunu xüsusi vurğulayıram ki, turizmdə adam başına düşən qiymətdən söhbət gedir. Yəni bugün ola bilər indi səhər yeməyində hər hansı bir bu iaşa məsələsidir, restoran məsələsi. Biz bugün sırf turizmdən, yəni mehmanxanadan danışırıq. Qiymətlər bugün baha da Azərbaycanda. Mən bununla razıyam, amma bütün obyektləri şamil eləmək olmaz. Sözsüz. Mən şimal bölgəsində özüm oldum və yəni monitorinq qrupun tərkibində var idim və qeyd edə bilərəm ki, Nabranda, Qubada deməli 30 manatdan 40 manata dək, yəni söhbət normal istirahətdən gedir. Təbii ki, ki bahalı qiymətlər də var və hər bir insan öz maddiyyatını, bəli cibinə uyğun istirahətini təşkil eləyir. Bugün Nabranda 4 ulduz mehmanxanalar, adlarını çəkməyəcəm, hətta 2 konkret mehmanxana qeyd edə bilərəm ki, bütün şəraitləri var, 20-dən çox turizm xidməti növləri təklif edirlər və 36-40 manata adam başı gündə 3 dəfə yeməklə qiymətlər təklif edir. Mən elə gəlir ki, bu normal ailəvi istirahət üçün elə də baha qiymət deyil və bu, nəyə əsasən deyirəm baha deyil? Çünki ötən 3-5 illə müqayisədə biz hər il monitorinqdə aparırıq və bu araşdırmalar göstərir ki, ötən 3 ildə bu qiyməti 40 manata sadəcə səhər yeməyi daxil idi, ötən 5 ildə isə sadəcə çarpayı bu qiymətə daxil idi. Yəni, getdikcə qiymətin dəyişmədiyini görür, amma əslində xərclərin dəyişdiyini görür. Çünki gündə 3 dəfə yemək, İsveç masası və 36-40 manata arasında bu qiymətlər dəyişir. Ona görə deyirəm ki, Antalya də gedəndə, bəli, Türkiyədə qiymətlər ucuzdur, Türkiyədə çox böyük rəqabət var, yəni bunların hamısı göz qabağındadır və Antalya'da da biz gedəndə inanmıram ki, 36 manada gündə 3 dəfə yeməklə hər hansı bir həm də Vüqar müəllim, dünyanın istənilən yerində seçimə uyğun, yəni insan özü seçim eləyir. İnsanın bəli, maddi, bahalı yəni, otellərdə var, ucuz uyğun, hər bir insan cibinə uyğun istirahat edir. Bugün Bakı şəhərində kifayət qədər brend mehmanxanalar var, 3-4, 2 ulduz mehmanxanalar da var. Bu o demək deyil ki, hər bir xarici turist gəlib o 5 ulduz mehmanxanalarda qalır. Yəni bu mümkün deyil və hər bir insan da öz cibinə uyğun istirahətini təşkil edə bilər. Qubada da kifayət qədər yəni normal şərtlərdə, normal qiymətlərdə mehmanxanalar var. Eləcə də xanımın dediyi mehmanxanada da oldum mən, yəni monitorinq zamanı. Orada da 100 manata, 120 manata, 150 manata, amma söhbət çarpayı sayından gedir ki, neçə nəfər orada dincələ bilər. 3 otaqlı mehmanxana, yenə də deyirəm ki, yəqin ki, adam sayı, bilmirəm, sual verə bilmədim, amma adam sayı yəqin ki, yəni minimum 4 nəfər olub ki, bu 3 otaqda istirahət edib. Aydındır Vüqar müəllim, çox sağ olun. Vüqar müəllim, sizin fikirlərinizi davam eləmək istəyirik. İstirahət mədəniyyətindən bir qədər mən təşəkkür edirəm ki, belə bir aktual bir mövzuya toxunursunuz. Çünki turizm sahəsi bugün dünyanın ən effektli, ən vacibi sahələrindən biri hesab olunur. Yəni turizm bugün infrastrukturun inkişaf etdirilməsi, nə təkcə bugün Azərbaycanda deyil, ümumiyyətlə dünyanın hər yerində buna xüsusi diqqət yetirilir. Və biz son 10 ildə baxsaq görək ki, Azərbaycanda turizm çox sürətlə inkişaf edib. Və Azərbaycanda turizm infrastrukturunun inkişafı insanların istirahat və əyləncəsinin səmərəli təşkilinə, mədəni asta vaxtlarının səmərəli təşkilinə çox böyük eyni zamanda kömək göstərir. Lakin qeyd etmək lazım ki, turizm təkcə yəni təbiəti seyr etmək, mənəvi həzz almaqla bitmir. Yəni turizm həm də bugün bizim üçün sosial, iqtisadi və həm də kulturoloji əhəmiyyət kəsb edən sahələrdən, ən önəmli sahələrdən biri hesab olunur. Biz götürsək
Ümumiyyətlə turizm mövsümü, yay turizm mövsümü mayın 15-dən tutaq ki sentyabrın 15-nə qədər yay mövsümü hesab olunur. Yəni insanlar müxtəlif yerlərə turizm səyahətlərinə çıxırlar. Lakin bu mərhələlərdə ümumiyyətlə insanların getməsi üçün müəyyən o şəraitin qurulması mı, o imkanların yaradılması mı? Bu baxımdan yəni xarici ölkələrdə bu müddətlərdə yəni ümumiyyətlə qiymətlərin aşağı salınmasına çalışırlar. Çalışırlar ki qiymətlər yəni daha çox aşağı salınsın, gedib gəlmə rahat olsun və insanların hər biri sosial təbəqədən asılı olmaya gedə bilsinlər. Yəni bu baxımdan da yəni bizdə nisbətən ona görə də xarici ölkələrə getmələrin səbəbi də bəlkə də ondan ibarətdir ki, qiymətlər aşağı salınsa, yəqin ki, xarici ölkələr üst tutmazlar. Çünki Azərbaycanın müxtəlif bölgələrində turizm bölgələri var ki, orada artıq insanların istirahat və əyləncəsi üçün hər cür şərait yaradılıb. Lakin burada söhbət nədən gedir? Söhbət ondan gedir ki, yəni turizm ən önəmli sahə ona görədir ki, bugün dövlət siyasətinin əsas prioritet istiqamətlərindən ona görə önəmlidir ki, birazdan yəni hər şeylə biz müəyyən istehsal sahələrinin üzərinə qoya bilmərik. Yəni turizm qeyri-istehsal sahəsi olmaqla yanaşı, həm də dövlət büdcəsinin əsas önəmli gəlir gətirən sahələrindən biridir. Məsələn, biz yaxın ölkə, şərq ölkəsi, bizim qardaş dövlət Türkiyəyə baxsa görərik ki, onun dövlət büdcəsinin demək olar ki, əksər hissəsi turizmdən əldə olunan gəlir vasitəsilə tənzimlənir. Və bu baxımdan da turizm sahəsində xidmət mədəniyyəti yüksək olmalıdır, ünsiyyət mədəniyyəti yüksək olmalıdır, insanlarla davranma mədəniyyəti yüksək olmalıdır, qonaqpərvərlik mədəniyyəti yüksək olmalıdır. Yəni turizmə gələn hər bir şəxs bizim bölgələrdə o bizim xalqımızın əsrlər boyu yaratdığı adət və ənənələrlə, tarixi mədəniyyət abidələrlə, xalqın etnografiyası ilə, folkloru ilə yaxından təmasda olmalıdır, öyrənməlidir, bilməlidir. Və bunun üçün xüsusilə bələdçilər bu sahəyə daha çox diqqət verməlidir ki, xüsusilə bələdçi o kataloqları olmalıdır. Digər istiqamətdə biz baxsaq, xüsusi yəni metodik göstərişlər olmalıdır ki, bu sahədə ki, onlar müəyyən maariflənmə işini həyata keçirsinlər. Çünki, yenə də deyirəm, turizm həm də bugün maariflənmə funksiyasını yerinə yetirir. Yəni, insanların maariflənməsi üçün önəmli əhəmiyyət kəsb edir. Və turizmdə ən başlıca məsələlərdən biri də yol mədəniyyətinin olmasıdır. İndi biz baxsaq, son 10 ilə görün, Azərbaycanda yol mədəniyyəti görün, nə yüksək səviyyədədir. Və xüsusilə bizim cənub bölgəmiz, xüsusilə şimal bölgəmizə və yaxud da Azərbaycan müxtəlif bölgələrində gedən yollar artıq demək olar ki, Avropa standartlarına uyğun artıq sistemləşdirilib, yaradılıb və insanlar çox rahat həmin turizm mərkəzlərinə gedə bilirlər. Biz götürsək, bugün Azərbaycanda turizm mərkəzləri var, tutaq ki, Nabran mən deyirəm, tutaq ki, bizdə cənub bölgəsində götürək relaksdır, təbəssümdür və yaxud da xəyaldır və digər turizm mərkəzlərini biz götürsək, burada xidmət servis, yəni servis müxtəlifdir. Bəzən bizim ən çox rastlaşdığımız o çatışmamazlıqlardan biri də xidmətin bəzən zəif olmasıdır. Bəzən saatlarla, o dünən ANS kanalında da o getdi o söhbət. Bəzən biz saatlarla gözləyirik, görürük o xidmət o səviyyədə gözləyirsən, bir saat o xidmət lazım səviyyədə göstərilmir. Ancaq Avropa ölkələrində tutaq ki, biz buna geçsək, baxsaq. Yerindəcə. Bəli, bəli. Xüsusi institutlar var, xüsusi sosial istiqamətli məsələlər var ki, bu sahədə kadr hazırlığını çox yüksək səviyyədə həyata keçirir. Əlbəttə ki, buna biz gələcəkdə diqqət yetirməliyik və mən onu deyirəm ki, dövlət proqramında regionların sosial-iqtisadi inkişafında turizm əsas önəmli sahələrdən biridir və bugün xüsusilə İlham Əliyevin apardığı çox sahəli, yəni siyasətin əsas tərkib hissəsi də Azərbaycan bölgələrində turizmi dünya standartlarına uyğunlaşdırma siyasətidir. Bugün Azərbaycan ona görə bölgələrdə bu siyasət çox güclü həyata keçir. Görün, Qəbələyə 10 il bundan qabaq Qəbələyə baxaq, indiki Qəbələyə baxaq. Ən böyük festivallar görürsünüz, muğam festivallardır, müzik festivallardır, Qəbələdə də gəlir. Və son dövrdə mən Qəbələyə girmiş, Qəbələdə tanınmaq olmur. Yəni, əvvəl ki, tamam simasını tamam dəyişib. Və ya da cənub bölgəsinə baxsaq. Cənub bölgəsində də həmin turizm mərkəzlərini tamam demək olar ki, dəyişdirilib. Bu, əlbəttə, dövlət siyasətinin əsas istiqamətlərindən biridir ki, bizim üçün önəm kəsb edir. Aydın İlqar müəllim, çox sağ olun. Təbii ki, biz birazdan davam edəcəyik ünsiyyətimizi. Bakı müəllim, siz də yəqin ki, darıxmırsınız. Sizə də söz veriləcək mütləq şəkildə. Amma biz istəyirik ki, bizi dinləyən, izləyən tamaşaçılar da ekran başında eyni zamanda istirahat eləyə bilsinlər. Bunun üçün də bayaqdan bəri musiqilər səslənir və hal-hazırda bir dəyərli qonağımız da var. Zakir Əliyev bugün verilişimizdədir, hörmətli tamaşaçılar. Gözəl repertuarla qonaq gəlib bizə və ilk ifasını bu dəqiqələrdə sizə təqdim eləyəcək. Salamlayırıq, xoş gəlmişsiniz Zakir bəy. İfanızı gözləyirik səbirsizliklə. Buyurun.
kimi ayrılır, ana küldən bala kül. Damar kimi ayrılır, ana küldən bala kül. Səryanım sən, yanın gözəl səryanım. Koymuşam sən, yanın gözəl səryanım. Səryanım sən, yanın gözəl səryanım. Koymuşam sən, yanın gözəl səryanım. Ses yayılsın her yana, koy yer aşırsın her yana, ses yayılsın her yana. Aşıklar zinet verir, koy bir saflı her yana. Aşıklar zinet verir, koy bir saflı her yana. Mülkü yamandı kardeş, ciğerim yandı kardeş. Gölgede dincelirsen, yeri sel yandı kardeş. Mülkü yamandı kardeş, ciğerim yandı kardeş. Gölgede dincelirsen, yeri sel yandı. Kimi ayrılır ana kürdən bala kür. Damar kimi ayrılır ana kürdən bala kür. Səryanım sən, yanım gözəl səryanım. Qaydı saflı səryanım, gözəl səryanım. Səryanım sən, yanım gözəl səryanım. Qaydı saflı səryanım, gözəl səryanım. Sağ olun, Zakir Bey, teşekkür edirik. Minnettarı, hoş gelmişsiniz. Salamlayırıq sizi. Necə siz, Əfal Rüyhəniz? Elhamdülillah, sabahınız xeyir olsun. Mən sizləri salamlayıram, qonaqlarımızı salamlayıram. Eləcə də bizi izləyən televiziya tamaşaçılarını ürəkdən salamlayıram. Sabahınız xeyir olsun, gözəl günlər arzu edirəm xalqımıza. Çox sağ olun, biz də sizə yaxşı Əfal Rüyhə arzulayırıq. Səlyanım adlı bir mahnı ilə başladınız. Bəli, İstirahətdən danışırıq, Zəkir bəy. Əslində, aram bölgəsi olmasına baxmayaraq, elə Səlyanda da Kür qırağında yaxşı dincəlmək olar da, əgər istəsək. Əlbəttə ki, hər bir kəsə öz doğulduğu məkan ən gözəl yerlərdən biridir. Yəni, ona görə bizim üçün o doğulduğumuz torpağımız, yəni Səlyanımız, ən gözəl yerlərdən biridir. Yəni, əlbəttə ki, ana yurtda həmişə insan öz keçmişinə qayıdır, gözəl təsiratlara qayıdır. Sözsüz. Mən bütün xalqımıza gözəl istirahət arz edirəm və bu mahnını müəlliflərini qeyd eləmək istəyirəm. Ruhu şad olsun, Məmməd Bağır Bağırzadənin musiqisi idi. Sözləri bizim sevimli şairimiz
Mən can sağlığı arzu edirəm, efir vasitəsilə salamlayıram. Oktay Rızanın sözlər. Aydındır, çox sağ olun. Minnətdarım sizə də. İfalarınız hələ səslənəcək, təbii ki, proqramımız əsnasında. Amma, hörmətli tamaşaçılar, hal-hazırda reklam fasiləsinə ayrılacaq. Reklamlardan daha sonra isə Bakir müəllim, sizin də fikirlərinizlə tanış olacaq sözsüz. Hələ dəyərli fikirlər səslənəcək studiyamızdan, hörmətli tamaşaçılar. Reklamlardan öncə isə söyləyək ki, verilişimizə Bermud City mağazalar şəbəkəsinin sponsorluğu ilə baxırsınız. Bermud City 5 ildir ki, fəaliyyətdədir, 5 ildir ki, sizin xidmətinizdədir və tək şəxsiyyət vəsiqəsini təqdim eləməklə siz Bermud City mağazalar şəbəkəsindən istədiyiniz məhsulları kreditlə də, yəni sərfəli kredit şərtləri ilə də əldə edə bilərsiniz. Şəhər nömrələrindən 568 55 55, mobil nömrələrdən isə 070 668 55 55 nömrələri gün ərzində aktivdir və sizin ixtiyarınızdadır. Verilişimizin daha bir sponsoru isə Bizim Ev Mebel Şəhəridir. Bizim Ev Mebel Şəhəri Bakı Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşir və burada istədiyiniz mebelləri həm kreditlə, həm də nağd şəkildə əldə edə bilərsiniz və unutmursunuz ki, Azərbaycanla yanaşı xarici brend mağazalarda Bizim Ev Mebel Şəhərində yerləşirlər. Telefonlar şəhər nömrələrindən 511 29 49, mobil nömrələrdən isə 050 286 19 97-dir. Verilişin sponsorları Bermud City mağazalar şəbəkəsi, Bizim Ev Mebel Mərkəzi. Bermud City-dən qiymətlərə zərbə. Kondisionerlər 399 manatdan. Televizorlar 319 manatdan. Paltar uyanlar 299 manatdan. Kompüter və notebooklar 333 manatdan başlayan qiymətlərlə. Arzuladığınız brendlər münasib qiymətə Bermud City-də. Bermud City. Hər zaman doğru seçim. 012 568 55 55. Nəhayət ki, Azərbaycanda analoqu olmayan möhtəşəm Bizim Ev Mebel Şəhəri fəaliyyətə başladı. Bizim Ev Mebel Şəhərində bütün dünyada istehsal olunan mebel dəstlərinin topdan və pərakəndə satışı təşkil olunmuşdu. Burada mebel dəstlərini asanlıqla nəqd, bank krediti və tək şəxsiyyət vəsiqəsini təqdim edərək faizsiz kredit yolu ilə əldə edə bilərsiniz. Bizim Ev Mebel Şəhəri sizi xoş arzularla gözləyir. Dünya mebeli bir ünvanda, Xırdalanda. Bizim evdə. Tanış olun, Dirol dostları. Muzeydəki növbəyə bax, adamın lap ürəyi sıxılır. Yeni Dirol çiyələkli kokteyl dadmaq vaxtıdır. Əla, rəngarəng dadı var. Pozitiv əhval yaradır. Bəlkə elə özümüz cəngavər yarışı keçirək. Zirolu kəşf et, pozitivi kəşf et. Sizin də Türkiyədə, Bodrumda öz eviniz olsun. İstifadəyə hazır, tam təmirli evlər və villalar. 90 min manatdan başlayan qiymətlərlə 60 ay müddətinə banksız, faizsiz kredit imkanı. Telefon 012 408 74 77, mobil 051 870 33 33. Övladları məktəbdən gəldikdə paltarlarında yeni ləkələr tapıram. Bunu necə edirlər bilmirəm. Əvvəllər ləkələri yumağa çalışsam da həmişə nəsə qalırdı və yenidən yumalı olurdum. İndi Vanish ilə bütün ləkələri ilk yumada apardığımdan əminəm. Qabaqçıl texnologiyası sayəsində Vanish ləkələrlə dərhal reaksiyaya girir. Minlərcə aktiv oksigen köpüyü buraxır və ləkələri sözün əsl mənasında parçadan çıxarır. Mənim üçün mükəmməl ləkə çıxarıcı Vanish-dir. Gözəl bir gün idi. Mən uşaqlarla parkda gəzirdim ki, birdən ağrı gözlənilmədən şənliyə son qoydu. Yaxşı ki, yanımda Nurofen var idi. Yüksək sorulmada yönəlmiş təsir sayəsində Nurofen ağrının mənbəyinə tez nüfuz edərək onu aradan qaldırır. Hə, getdi? Nurofen, ağrıya qarşı yönəlmiş təsir. Düz deyirlər. Hə, düzdür. Kristina artıq yoxlayıb. Deməli, peşəkar ağartmadı? Yox, diş məcunudur. Yəni, doğrudan ağardır? Bir həftəyə bir ton. Wow! Yeni Colgate Optic White diş məcunu. Yüksək effektli, cilalayıcı mikro hissəciklərlə. Bunu görmək istəyirəm. Özəm bax, ağartmada son dəb. Onun təbəssümü göz qamaşdırır. Çox gözəldir.
Yeni Colgate Optic White diş macunu. Bir haftaya bir ton daha beyaz dişler. Beliniz ağrıyan zaman Nurofen Gel'den istifade edin. O ağrının mənbəyinə birbaşa təsir göstərir və onu aradan qaldırmağa kömək edir. Nurofen, ağrı əleyhinə yönəlmiş təsir. Aa, onun saçları necə təbii və baxımlı görünür. Mənimkilər isə saman kimidir. Daha intensiv rəng üçün daha çox qulluq. Yeni palet Vitalinia. Faydalı yağlar və qidalandırıcı jojoba südü ilə 30% tək daha çox qulluq. Və güzgü parlaqlığı. Misli görülməmiş zərif boyama. Yeni palet Vitalinia. Schwarzkopf. Saçlarınız üçün peşəkarların təcrübəsi. Qəbizdən əziyyət çəkirsiz? Yuxudan qabaq Gutalax işlətməsini qəbul edin. Gutalax gecə işləyərək səhər problemi rahat həll etməyə kömək edir. Neytral dadlı damcılar dozalara asan bölünür. Gutalax yalnız yoğun bağırsaqda işləyir və onun təbii işləməsini stimullaşdırır. Sabahınız xeyirli, gününüz rahat keçsin. Beringer Ingelheim. Mən böyük qızam daha. Görür bunu anam da. Mən ona göstərdim ki, soğan yığmaq mənlikdir. Ona kömək olurum, pişirirəm, yığıram. Yeni baniş şəfta ən çətin ləkələrin də öhdəsindən asanlıqla gəlir. Sadəcə hər dəfə paltarları isladarkən bir qaşıq əlavə edin. Çoxaldılmış aktiv oksigen sayəsində baniş sözün əsl mənasında ləkələri paltardan çəkib çıxararaq onları ilk yumada təmizləyir. Uşaqlarınızın dərs aldığı ləkələrə görə narahat olmayın, onların qeydinə baniş qalacaq. Doğulduğun andan fərqli olmusan. Verdiyin suallara ətraflı cavablar istəyərdin. Sınıyardın, dərk edərdin, öyrənərdin. Sənə uyğun olan birisini seçərdin. Marağın tükənməzdi. Kəşf etdikcə dünyanın rəngarəng olduğunu görərdin. Amma sınamaq istədiyin hələ də bir çox şey var. Yalnız bir şeydən əminsən, sınamadan bilə bilməzsən. Fuse Tea, yeniliyi kəşf et. Bir çox insanlar fikirləşir ki, kiçik pula böyük mallar almaq mümkün deyil. Gəlin soruşaq. Gündə kənara neçə qəpik qoya bilirsiniz? Nə bilim valla, 1 manata yaxın. Ekspres kreditlə cəmi 70 qəpiyə paltar yuyan və 82 diaqonallı televizor əldə edə bilərsiniz. Ailənizin büdcəsinə zərər vurmadan gündə neçə qəpik xərcləyə bilərsiniz? Təxminən 80-90 qəpik. Ekspres kreditdə cəmi 87 qəpiyə notebook ilə indi ala bilərsiniz. Əgər gündə 90 qəpik artıq pulunuz olsaydı, o pula neyini yərdiniz? Taxıla yığıb 200 ildən sonra soyuducu alardım əvvəl. Başqa variantım yoxdur. Bizdə variant var. Həmin o 90 qəpiyinizlə soyuducunu indidən alın, pulunu sonra ödəyərsiniz. Dəstəyi götürün, zəng edin və bolluca məlumat alın. Telefon 464-77-15. İctimai televiziyanı izləyən əziz və dəyərli tamaşaçılar, bir daha salamlayırıq hər birinizi. Biz qonaqlarımızla ünsiyyətimizi davam elətdirmək niyyətindəyik. Bilirsiniz ki, yay turizmindən danışırıq və Bakir müəllim, sizi bir daha salamlamaq istəyirik. Çünki digər qonaqlarımız fikirləri ilə bölüşdülər. İndi sizin fikirlərinizi öyrənəcəyik. Buyurun. Təşəkkür edirəm. Elə kollegalarımıza da, bizim yoldaşlar da söhbət elədilər. Yəni yay mövsümü gələndə insanlar istirahət edirlər. Turizmi deyəndə o demək deyil ki, elə kütləvi formada bir nəfər öz ailəsi ilə də müəyyən bir maşına minirsə, müəyyən istirahət zonasına gedirsə, bu da elə turizm sayılır, istirahətin bir növü sayılır. Ancaq respublikamızın bu inkişaf etmiş dövründə Azərbaycanın ekoloqlarını narahat eləyən Ekoloji Təbii Sərvətlər Nazirliyi, Səhiyyə Nazirliyinin, Sanvi Etkim Stansiyanın və bizim yaşıllıq idarələrinin deyir ki, narahat eləyən bizim bu yaşıllıqlara, təbiətə gələn turistlərin münasibətlərinin müxtəlif olmasıdır. Nə mənada ki, elə bu hamı canlı şahiddir ki, plajlarda, ya parkda, bulvarda, ya meşə zonalarında bəzən görürsünüz fəsadlar qalır. Təşəkkür, bəzən turistlər gəlirlər, onlara idarə etmə olmur, özbaşınalıq olur, yəni istirahət eləyəndə meşələrdə görürsünüz yanğınlar baş verir. Keçənin daş keçəndə, Tovuz zonasında, Lənkəranda səhv eləmirəmsə, meşələrdə yanğınlar olmuşdur. Bu da demək ekoturizmin təbliğatının zəif olmasıdır. Yəni ekologiya sahəsində çalışan insanlardan başqa Mədəniyyət və Turizm Nazirliyinin və ümumiyyətlə bu sektorda işləyənlərin hamısı ekologiya ilə bağlı demək turistlərə məlumat verməlidir.
Ve misal üçün diye Selyan'dan diye indi bizim Zakmiyam Selyan'a o yardıma düştü. Şirvan Dövlət Qorğununda gedəndə yolun qırağlarında ceyranların şəkilləri vurulmalıdır, çoxlu. Ve bilməlidirlər ki, yəni bu zonadan keçəndə həmin zonada düzdür, Ekoloji Təbii Sərvət Nazirliyi biraz vurubdur. Bu təbliğat nöqteyi nəzərdən deyil. Bu informasiya nöqteyi. İnformasiyanın təbliğat ayrı-ayrıdır. Yəni təbliğat eləyəndə insanlarda bu formalaşır. Ondan başqa son dövrlərdə Bakı şəhəri bilirsiniz ki, gözəlləşir, infrastruktur artır, park və xiyabanlarımız artır. Elə bu yaxınlarda Ulu Öndərin adına olan sarayın arxasındakı böyük bir parkın Azdramiya qədər uzadılması və son dövrlərdə əhalidə bu yaşıllığa qazon palma sistemindən öz iqlimimizə uyğun olan çinarların əkilməsi, əzəmətli parklarda, xiyabanlarda istirahətləri olması, gəlib vaxtlı-vaxtında istirahət eləməli. Baş şəhər İcra Hakimiyyətinin nəzdində Agroekoloji Sovet var, orada müəyyən park və xiyabanlarda istirahətlərin formalaşması üçün şəxsən Vaqif müəllim özü misal üçün güllərin, çiçəklərin əkilməsinə nəzarət eləməklə bərabər özü orada baxır ki, nə olsun. Bəzən bir sinətədə əkirsən ağacı, gül əkirsən, bir müddətdən sonra bunlar quruyursa, deyək ki, turisti, şəhər sakinləri, istirahət edən adamlar gəlib görəndə ki, orada onlar baxımsızlıqla xarab olur və onda onlarda biraz maraq da azalır. Sonra götürək elə turizmin ən böyük sahəsi olan dəniz kənarı bizim plajlarda, dənizin qırağında dincələn sahələrdə. Burada sanitariya vəziyyəti, misal üçün, şəxsən biz ekologları sanitariya ekoloji cəhətdən təmin eləmir. Niyə? Bayaq dediyim ki, bu qanun qeyd elədi ki, bəzi o yerlərdə ki, dövlət nəzarəti var, orada demək sanitar normalara əməl olunur. Gəlin belə kanalizasiyon sistemi üçün nəzarət eləkdir. Heç bir belə dəniz qırağında, deyək ki, götürülür, Sanqaçalıdan gəldi ki, düz Dərbəndə qədər. Dəniz qırağında olan 100 dənə, 1000 dənə deyək ki, istirahət zonasından, plajlarda 1-3-4-ündə kanalizasiyon sistem normadadır. Qalan hamısı nə olur? Birbaşa axıdılır dənizə. Və bu da o sanitar normaları pozur, orada olan bağırsaq çöplərini artırır, xəstəliklər artırır. Bəzən monitorikla keçirir, o günlər elə Ziyəddin müəllim dedi ki, monitorik keçirir, normativlərə uyğun formada olan yerlərdə olur, olmur. Məsələn, bəzən deyirlər ki, filan yerdə çinmək olar, deyək ki, buzovnada çinmək olar, Mərdəkanda çinmək olmaz. Bu düzgün deyil. Niyə? Ona görə ki, dənizdə axınlar var. Dəniz dayanmır ki, dəniz həm özündə bioloji axın var, həm bioloji təmizləmə var. Ruslar buna somatik şeyini deyir. O təmizləmə orada da gedir, burada. Ancaq bu nədən gedir bir şey ki? Yəni birbaşa kanalizasiyon sistemlərinin tökülmə zonaları var. Bir də o var. Ancaq bu viruslar, ondan sonra mikroblar, bağırsaq çöpləri, onlar yəni belə çıxır ki, burada olan mikrob bir neçə müddətdən sonra digər ərazidə də aşkarlana bilər. Mən bunu bir mütəxəssis kimi, bir ekoloq kimi mən bu qəbul eləmirəm ki, burada olar bu. Əgər olarsa, hamısında olar. Olmasa, demək, heç yerdə olmaz. Məsələn, ən böyük bəlamız bizim nə idi? Demək, Hövsan təmizləyici stansiyasının o normativlərə uyğun olmaması. İndi şükür Allah o da dövlət tərəfindən nəzarətə alınıbdır. Yəni, dövlət səviyyəsində, yəni böyük, məsəl üçün, bulvar sahəsində, gördük, gedir zovaqlar, kanalizasiyalar, hamısı dəniz axıdır, indi axıdılmır. Ancaq bu özəl sektorlar, kiçik müəssisələr, bunlar ki, dəniz qırağında ya deyək, meşə zonalarında olanda, bunlar demək, sanitar normalara əməl eləmirlər. Bilmirəm nəzarətsizlikdən, bilmirəm onların tədribəsizliklərindən də bunlar bilmirlər ki, əgər o çayın qırağında, o çayın suyundan istifadə edirsənsə, ora kanalizasiyonla atıqları buraxırsansa, ondan sonra təmizlənməmiş zibillər tökürsən sonra, bu demək son dövrlərdə həm ekoloji turizmə təzir göstərir, həm də təbiətimizə zərərli göstərir. Bundan başqa mən ikinci bir, ən böyük bir demək, çatışmayan cəhəti demək istəyirəm ki, bizdə ancaq turizmi gəlir mənbəyi ki, turizmi gəlir mənbəyi deyil. Düzüm Azərbaycanın təbiətinin, ekologiyasının təbliğatıdır, inkişafının təbliğatıdır. Hamı gələndə ondan, məsəl üçün, Hacı Qabuldan Bakıya gələn yerdə yolun sağ solunda nə qədər Ekoloji Təbii Sərvətlər Nazirliyi ağac əkibdir, yaşıllıq. Oradan gələndə həmişə çöllük biyabanlıq idi. İndi gəlirsən, ləzzətlər, dünyanın, məsəl üçün, bizə bəzən mütəxəssislər deyirlər ki, bəzən istəməyənlər deyək ki, niyə xaricdən ağaclar gətirir? Azərbaycanda, Bakıda əkilən ağacların, deyək ki, bu saat 80% İtaliyadan gətirilir. İtaliyanın, Bakının təbiəti eynidir. Əgər uyğunlaşa bilirsə, təbiətimizə niyə də olmasın? Ona görə də bunlar uyğunlaşır və bundan da başqa o Siyafiq Aslan deyirib, hə biz Romalıyıq, romandan danışanda. Həqiqətən deyilə, romanın havasıyla, İtaliyanın o havasında ağaçların, tırların cümlə olur. Bundan başqa, Bakıda olan gül və çiçəklərin 80% bizim özümüzün alt çəmənlikdə olan güllərin mədəniləşdir formasıdır.
Bundan başka serv ağacını ya diye ki şam ağaçlardı. Bunlar bizde olur. Yıldar şamı, mesela yıldar meşeçiliği vardı. Dünyada en kadim meşeçilikti. Bazen bunlar deyirler ki Rus ağacıdır. Millileştirirler. Mesela ben bir fikrimi de bilirim ki bu son dövrlerde gelen turizmle bağlı. Mesela milli onkoloji merkezi. Onkolojinin de millisi olar. Ancak milli Azerbaycan milli ağaçları, milli şeyler var. Ve ben onu getirmek istedim ki fikrim çatır ne edilir ki. Yani bugün Azerbaycan təbiyyatının gözelliği ancak gelen qonaqlarımıza xidmət etmekle beraber. Bu gelen qonaqlar da bilmelidir ki bu təbiyyatı korumak lazımdır. Bu gözelliği korumalı ki, gelecek nesle de çatsın da. Mütləq, mütləq. Palıdın demek, kölgesinde otursansa, bunun pöhrəsini de korumalısan ki, o qoca palıd quruyanda bu cavan pöhrə de gelecek nesle kalsın. Elbette ki. Demek koruyublar, biz de korumalı ki, gelecek nesle çatsın. Sözsüz, teşekkür ederim size fikirleriniz için. Elbette, en birinci elə özümüzden başlamaq lazımdır. Adi, sadə vətəndaşlardan. Her birimiz işimizden, tutumuz vəzifədən asılı olmayaraq, bu vətənin vətəndaşıyıq və çalışmalıyıq ki, təbiətimizi mühafizə eləyək, təbiətimizi qoruyaq. Düzü parklarımız var, Azərbaycanımızın bütün bölgeleri gözəldir, dincəlməyə gedirik, amma bir qədər bu qaydalara riayət eləmək lazımdır. Adicə bir misal göstərmək olar ki, parklara gedirik, görürük ki, hər hansı bir skamyanın ətrafında tum yiyiblər, çıxdıyıblar, amma onun qabıqları oradadır. Axı, yaxınlıqda zibil qabı var və yaxud da özünüzlə balaca bir paket götürə bilərsiniz, zibili onun içinə tökə bilərsiniz. Əziz vətəndaşlar, belə şeydə çox diqqətli olmaq lazımdır. Çünki xaricdən gələn qonaqlar da var. Bayaq İlqar müəllim də öz fikrində söylədi ki, gələn qonaqlar təbii ki bizdən götürürlər hər şeyi, bizə baxıb örnəklənirlər və yaxud da gəlməzdən öncə bu məlumatları toplayırlar Azərbaycan haqqında. Niyə görə mənfi rəylər yaransın ki? Qısa olaraq Bakı'ndan. Demək, bəzən səhrə, yarım səhrə zonasındadır. Bəzən bizim bir sürü insanlarımız xaricə gedirlər. Biləcərdom deyir ki, Amerikada belədir. Bakının təbiəti qorunmalıdır. Bakı bura Angliya, Şveçariya, Qalandiya deyir ki, təbiəti təbii olsun. Bizdə hamısı əkiliyi qorunur. Ayaqlayanda da o demək qazon sistemi, çəmən sistemini, gül sistemini. Onlar məhv olur. Ona görə qorumalıyıq ki, gəlib oturublar. Əvvəl Bakı şəhərinə çıxanda tozdan da diyanmaq olmurdu da, ya bulvara çıkanda görsün ne de güzeldi. Hatta bu baobab ağacın, butulka ağacını getirip etmiş ki, heç olmasa Afrika'ya gidemezler, burada görsünler. Bunu korumaq lazımdır. Aydındır, çok sağ olun. Vüqar Bey, bir şeyle de maraqlanmaq istərdik. Belə xətalarla bağlı cərimələr tətbiq olunur mu? Veyahut da gələcəkdə nəzərdə tutulub mu? Cərimələr, yəni müvafiq təbii ki, qanunvericiliyə uyğun olaraq müəyyən aidiyyatı orqanlar tərəfindən bunların cərimələri var və istər Ekologiya Nazirliyi tərəfindən, istər digər qurumlar tərəfindən hər hansı bir tutaq ki, Milli Parkın ərazisində yanğın, meşədə hər hansı bir piknik deyək də, pikniğin keçirməsi, tullantıların atılması, təbii ki, cərimələr var, amma bugün Ümumiyyət Turizm Təşkilatının Turistin Davranış Kodeksi adlı bir layihəsi var və hər bir insan, belə deyim də, bugün nə Mədəniyyət və Turizm Naziri, nə tutaq ki, Ekologiya Təbii Sərvətlər Naziri və digər qurumlarda, yəni dövlət səviyyəsindən əlavə hər bir vətəndaş getdiyi yerdə mütləq bilməlidir ki, ondan sonra həmin ərazidə kimsə dincələcək. Yəni bu mədəniyyətimizi biz özümüzə formalaşdırsaq, bugün artıq bu turizmin də bir qoldur. Turizmin inkişafından danışa bilərik. Bu mədəniyyətin görünən və görünməyən tərəfləri var. Təbiət insan üçün hər şey yaradır, insan isə yaradan təbiətdən lazımınca faydalana bilmir. O Sokratda belə bir söz var, deyir, sağlam bədəndə sağlam ruhlar. Ən başlıca məsələ də bəli, insanların sağlamlığının qorunmasıdır. Çünki insan o təbiətdə bilavasitə o atmosferdə çalışır ki, daha çox orada istirahat etsin, daha çox mənalı orada öz asla vaxtı təşkil etsin. Bu təkdə yenə dedim, bəlkə də iqtisadi məsələlərlə hər şey bağlı deyil. Ən başda məsələ insanın sağlamlığıdır, gümrahlığıdır. Buna görə bir hamı buna çalışmalıdır ki, riayət etsin və bizim Azərbaycan günü gündən gözəlləşir, sürətlə inkişaf edir, turizm əlaqələri genişlənir və bugün Azərbaycana olan maraq getdikcə artır. Əgər biz müqayisə etsək, bir neçə il bundan qabaq görün, o rəqəmlər artıq arxada qalıb. Bizdə sürət də xaricilərin gəlməsi artıq sürətlənib. Düzdür, bir çox turizmə də mənfi təsir göstərən amillər çoxdur. Dünyada bir çox terror olan ölkələrə turistlərin axını zəifdir. Və yaxud da münaqişəli olan ölkələrə turistlərin getməsi zəifdir. Bunun üçün, bununla bağlı olaraq, əlbəttə ki, bu hadisələr bilavasitə mənfi. Və bəzən görsən ki, bizim düşmənlərimiz də bizə qarşı bəzən əks təbliğata keçirlər və bəzən görsən ki, lazım olmayan məlumatları çatdırırlar ki, bizə gəlmə-getmə az olsun. Onu görün, Eurovision hadisəsi gördünüz ki, nə qədər Azərbaycanda milli mətbəximiz nə qədər zəngindir bizim. Biz də bunun əksini sübut eləməliyik. Dünyanın ən güclü milli mətbəxlərindən biri də Azərbaycan mətbəxi hesab olunur.
Çox sağ olun İlqar müəllim. Ayrılıqda digər qonaqlarımızın hər birinizə ayrı-ayrılıqda təşəkkür edirik. Əslində bu elə bir mövzudur ki, doğrudan da uzun-uzadı danışmaq olar, amma vaxt zaman məhdudiyyəti də var. Minnətdarıq, uğurlar, can sağlığı arzulayırıq. Biz niyə görə bu mövzuya bu gün müraciət elədik, hörmətli tamaşaçılar? Çünki həftənin birinci günüdür, həftənin başlanğıcıdır və yəqin ki, bir çoxlarınız düşünürdünüz ki, hara gedim, harda dincəlim, ümid varıq ki, bax bu ünsiyyətimiz vasitəsilə, bu təqdim elədiyimiz söhbət vasitəsilə sizə yardımcı ola bildik. Hamıya yaxşı istirahət arzulayırıq və bu istirahəti də çalışırıq ki,